Milli Elmlər Akademiyası Folklor İnstitutunun təşkilatçılığı ilə Folklor İnstitutu nəzdində xalq musiqi irsi və dastançılıq ənənələri üzrə UNESCO Aşıq Şəmşir kafedrasının yaranması və həmin kafedranın fəaliyyət perspektivlərinin müzakirəsi ilə bağlı onlayn dəyirmi masa keçirilib. UNESCO üzrə tanınmış mütəxəssislərin də qatıldığı dəyirmi masada bu kafedranın yaradılması istiqamətində görülmüş işlərin yekunları və kafedranın fəaliyyət perspektivləri müzakirə edilib. Dəyirmi masada çıxış edən Milli Elmlər Akademiyasının Folklor İnstitutunun direktoru Akademik Muxtar İmanov qeyd edib ki, bugün Azərbaycan Respublikasının müvafiq dövlət qurumları UNESCO ilə sıx əməkdaşlıq edir və bu əməkdaşlığın yüksək səviyyədə olmasında Azərbaycanın birinci vitse prezidenti, UNESCO-nun şifahi xalq ədəbiyyatı, sənət və musiqi ənənələri üzrə xoşməramlı səfiri Mehriban xanım Əliyevanın müstəsna xidmətləri var. Aşıq Şəmşir və onun təmsil olunduğu aşıq ədəbiyyatı, bütövlükdə xalq ədəbiyyatı bizə imkan verir ki, biz həm Qarabağ ətrafında, bütövlükdə Azərbaycan ətrafında öz mədəniyyətimizi dərindən öyrənək və o dünya mədəniyyətinin kontekstində öyrənilmiş olsun. Və biz bu şəkildə həm də dünya mədəniyyətinə öz tövbəmizi vermiş olaq. Yəni, Azərbaycan mədəniyyəti, dünya mədəniyyəti kontekstində öyrənilsin və bu istiqamətdə səmərəli işlər görürsün. Daha sonra Muxtar İmanov sözü Milli Elmlər Akademiyasının vitse prezidenti, Nizami adına Ədəbiyyat İnstitutunun direktoru Akademik İsa Həbib Bəyliyə verib. İsa Həbib Bəyli ilk olaraq Aşıq Şəmşir kafedrasının yaranması münasibəti ilə Folklor İnstitutunun kollektivini və elmi ictimaiyyəti təbrik edib. O söz gedən kafedranın UNESCO-da qeydiyyatdan keçməsini önəmli mədəni hadisə kimi qiymətləndirib. Dəyirmi masa digər tədbir iştirakçılarının çıxışı ilə davam edib.